Hamıya salam. Bugün sizinlə anamın super ləzzətli firminli salatını paylaşırıq. Yay ərzində tez-tez bu salatı hazırlayır və salat qurmanı kimi sizə deyə bilərəm ki, mənim sevimli salatlarımdan biridir. Əgər nə vaxt bu salat hazırlanıbsa, bütün günü mən bu salatı çörəksiz yeyirəm və başqa heçini də yemirəm. O qədər çox bəyənirəm. Hətta insanı toxutduğuna görə, tərkibində diyetik ərzaqlar olduğuna görə, tərəvəzli olduğuna görə, diyeti saxlayanlar da ürəklə menyularına daxil edə bilərlər. Ləzzətli və diyetik. Bir armudu stəkan pilavlıq bulquru təmiz yuyub suyunu süzmüşük. Onu qazançaya töküb, üzərinə elə həmin stəkanı 3 stəkan su əlavə edib ocağa qoyuruq. Bulquru gür ateşdə qaynamağa qoyuruq. Qaynara düşəndən sonra 3 dəqiqə qaynadıb, qapağını örtüb, qazı söndürürük. Qram toyuğun döşətini yaxşı yuyub suyunu almışıq. Onu xırda kub şəklində doğrayırıq. Əti dada ləzzətə gətirmək üçün marinat hazırlayırıq. Bir qabda 2 xörək qaşığı zeytun yağı. Siz istədiyiniz başqa bitki yağlarından da istifadə edə bilərsiniz. 1 çay qaşığı üyüdülmüş keşniş toxumu. 1/4 çay qaşığı sarı kök. 1/3 çay qaşığı pul biber. 1/4 çay qaşığı kari. 1/3 çay qaşığı duz. 1/4 çay qaşığı qara istiot, 1 diş rəndələnmiş sarımsaq, 1 çay qaşığı limon şirəsini yaxşı qatıb ətlə qarışdırırıq. Üzərini örtüb soyuducuda və yaxud da sərin bir yerdə gözlədirik ki, ət marinə olsun. Sonra tərəvəzləri xırdalayırıq. Bir balaca ağbaş kələmi 1/3 hissəsini sürgəcin iri gözündən keçirdirik. Bir orta böyüklükdə kökü sürgəcin narın gözündən keçirdirik. Bir iri qırmızı şirin biberin tumlarını təmizləyib xırda kub şəklində doğrayırıq. Bir ədəd yaşıl balqar biberini xırda kub şəklində doğrayırıq. Bir ədəd iri pomidorun qabığını soyub, içərisinə sulu hissəsini çıxarıb xırda kub şəklində doğrayırıq. Bir ədəd xiyarı da həmçinin doğrayırıq. 6-7 yarpaq kahını incə-incə doğrayırıq. Salat üçün həmçinin 3-4 ədəd göy soğan və 3-4 tel ağ reyhanı da incə-incə doğrayırıq. Bir ovuc qozu qovurub xırdalayırıq. Bu arada ət də marinə oldu. Onu qızğın tavaya əlavə edib çiğli rəngi gedənə qədər qovururuq. Çiğli rəngi getdikdən sonra qazı azaldıb tavan qapağını örtürük ki, ət öz buxarında tam bişsin.
Əti bişirib tavadan yıxdıqdan sonra elə həmin tavada bulqur qovururuq. Videonun əvvəlində öz buxarında dəmə qoyduğumuz bulqur gördüyünüz kimi suyunu çəkib, onu yağda qovururuq ki, daha da dadlansın, canında olan su tam çəkilsin. Bura 2 xörək qaşığı zeytun yağı və zövqə görə duz istiot da əlavə edirik. Ardınca salatımızın ləzzətli sosunu hazırlayırıq. 3 xörək qaşığı zeytun yağı, 2 xörək qaşığı 25%-li xama və 1 balaca limonun şirəsini zövqə görə duz vurub qatırıq. Salatın tərkibinə daxil olan bütün ərzaqları geniş bir qaba əlavə edirik. Üzərindən sosu töküb yaxşı qarışdırırıq. Yedikcə yemək istəyəcəyiniz doyumlu, tutumlu, bol vitaminli, diyetik, ən əsası da super ləzzətli yay salatımız hazırdır. Biz bu salatı yayda tez-tez hazırlayırıq. Sizə də məsləhət görürük. Hazırlayın, çox bəyənəcəksiniz. Hətta qonaqlarınız üçün də hazırlaya bilərsiniz. Sizdən razı qalacaqlar. Əgər bu videonu kim sona qədər izləyirsə, şərhdə bizə bir qızıl gül göndərsin. Beləliklə biləcəyik ki, kimlər videonu sona qədər izləyib və bəyənib. Şərhlərinizi gözləyirik. Sürələriniz bol, ruzul, bərəkətli olsun, nuş olsun. Hələlik.